Yaz yorğunluğu insanların sosial və iş həyatına mənfi təsir edir. Türk daxili xəstəliklər mütəxəssisi doktor Sərdal Baysal halsızlıq və yorğunluq hallarının 2 həftədən uzun sürəndə həkimə müraciət etməyin vacib olduğunu bildirib. Mütəxəssis deyib ki, qış aylarında maddələr mübadiləsinin yavaşlaması nəticəsində yaranan yaz yorğunluğu orta hesabla 2-3 həftə davam edən halsızlıq, yorğunluq və istəksizlik kimi özünü göstərir. Doktor Sərdal Baysal yaz yorğunluğunun əlamətlərindən bəhs edərkən bildirib ki, geniş yayılmış oynaq ağrıları Mədə başlaq sistemindəki dəyişikliklər, iştahsızlıq, nevropsixiatrik hal, yuxu pozğunluğu, şəkərli diabet və başqa xəstəliklərdə artım olur. Ekspert doktor Sardal Baysal açıq havada gəzmək, gündəlik duş qəbul etmək, bol maye içmək, vitamin və minerallarla zəngin içki və qida qəbul etmək, hobbilərlə məşğul olmaq, musiqi dinləmək, idman etmək, siqaret istehlakını azaltmaq, spirt və kafein tərkibli qidaların qəbulunu azaltmağı yorğunluğun qarşısını ala biləcəyini deyib. Yorğunluq həm də insanlarda gəcsizliyə və yuxusuzluğa da səbəb olur. Ağır yeməklər yerinə tərəvəz və zeytun yağlı qidalara üstünlük verin. Bol salat yiyin, deyə həkim fikrini tamamlayıb